bu dəhri dünyada hərə bir növ cəlalsın. Kimi talibdir üqbaya, kimi dünyadan mal istəyir. Kimi sidqlə könlündən tutub haqqın damənindən, kimi məddah növladı, kimi göyçək cəmal istəyir. Kimi mətləbinə yetmiş, edivdi kamidil hasil. Kimi həsrət qalıb yara, tələkdən bir macal istəyir. Bilirsən dünyada qafil, qalır bu dünyanın malı. Beş arşın ar giyən kimsə, utanmaz yaşın ar istəyir. İyidlər olmasın məğrur, fəthi müsrət xudadandır. Bir Allah istəyən şəxsi, sevər küllü mahal istəyir. Ələsgər, zar dil xəstə, deyər sərb-i xuramanı, mənim bu natavan könlüm, səni aşıq təhad istəyir. Yenə nə işdir bu dünyadan dədə ələsgər, hə? Bu nədir, o ki, qəhərlənmisən, nədir? Kürəyəxa dursana. Sənin hələ nə qədər deyiləsi sözlərin qalıb. Biz ötən dəfə tamaşaçılara söz verdik ki, xudafiz dəşəndə. Onları çox intizarda qoymayaq. Usta, mən işləni belə görməmişdim, o kişi. Qurban olum sənə. Dünya aləm başıma fırlanıb bu gecə bala. Göyçəni yuxuda görmüşəm. Ruhum boş qalan yurtları dolaşıb bu gecə. Nə köhlənim var cəhərlənə, nə də dəli köhlüm cəhərlənə. Göyçəsiz də aşıq ələsgər olarım, ay oğul, hə? İndi mənim ısınıq köhlümə ruhani dərməndə, ay oğul, ruhani. Əziz tamaşaçılar, İndi dədə ələsgərin ruhu didərgin, İndi göyçəni ruhu ilə dolanır, qüvvətli sənətkar. Elə bil, əvvəlcədən duymuşdu evinin, obasının yağmalanmağını, talan olmağını. Yoxsa hardandı əsrin əvvəllərində dilinə gətirdiyi bu qoşmasındakı ahnalə, yanğı, həsrət. Bir ay yarım növbahardan keçəndə car olur köksündən sellərin dağlar, çalxanır dəryalar, çığırışır qazlar, zəmzəm zümzüməli göllərin dağlar. Hanı mən gördüyüm qurğu bu saxta, dərdi məhdər görsə tez bağrı çatlar, mələşmir quzular kişinəmir hatta, niyə pərişandı halların dağlar? Hanı o yaylarda yaylayan ellər, görəndə gözümdən car oldu sellər. Seyretmir köksündə türfə gözəllər, sancılmır buxağa güllərin dağlar. Gözəllər çeşməndən götürmür abı, dad verə dəhanda kövsər şərabı. Xaçbərəslə düşdü bund inqilabı, onun üçün bağlandı yolların dağlar. Həsən nənə, Həsən baba qoşadı. Ey xaçbulaq yayları, xoş tamaşadı. Arsız aşıq, elsiz niyə yaşadı?
ölsün ələsgər tək qulların dağla. Yayda yaylarımdı, kışdan oylarım. Yayda yaylarımdı, kışdan oylarım. Acab seyran gəhmey, bu dağlar mənim, bu dağlar mənim, bu dağlar mənim. Köçür veller neylim, kayız ayları. Ay köçür veller neylim, kayız ayları. Gözümü gördü könlüm, bu dağlar benim. Doğudan geden, bireylen dayan. Atelli, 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 atelli deyirəm. Ay dirəy, Kamil oyçu iti, rəndə maralı. Kənər aram ey, səbri qərarı. Səbri qərarı, səbri qərarı, səbri qərarı. Ələs gələm düşdüm, yardan alalı. Ələs gələm ey düşdüm, yardan alalı. Çəkildi sinəmə ey, bu dağlar mənim. Ay bizim elli, ay donu güllü. Ay şirindir, ay incə belli, ay incə belli. Deyəsən, dağları yadınıza saldıq, biraz kədərləndirdik sizi, əziz ələskər sevərlər. Nəyəsən, zamanın üzü dönsün. Gələk indi biz ələskərin sözün, ələskərin təbin, ələskərin havalarını göçədə dilləndirəydik. Nəysə, yenə onun sözləri, ələskərli günlər düşdü yadıma. Nəsə, xəyal apardı məni doğma Qarabağımızın Xan Qərbət kəndinə. Oranın da cəmaatı göyçə cəmaatı kimi saz sevəndir, söz sevəndir, sözə, aşığa qiymət verəndirlər. Öz məclislərində aşıq görəndə elə bir dinə imana gəlirlər. O da ola dədə ələskər kimi bir sənətkar. Günlərin bir günü havanın, təbiətin xoş çağlarından biri idi, gözəl bir məclis idi. Gəlini gətirmişdilər, hələ gəlinin ayağının altında bir qurbanlıq da kəsmişdilər. Ələskər də sazı basmışdı döşünə, çalırdı, oxuyurdu, deyirdi ürəyindən gələn sözləri. Cavanlar da elə hey oynayırdılar məclisdə. Kəndin seçilən ağsaqqalları da oturmuşdular Ələskərin sağında, solunda. Hə, dəmirçi damlı kalvayı Ocaqqulu da oturmuşdu Ələskərin sağ tərəfində. Özü də qaryan çəkirdi. Nəysə, bir yaxşı pürrəngi çay gətirdilər. Ələskər də sazı qoydu bir tərəfə ki, bu çaydan bir qurtum içə. Elə bu vaxt gördü, balam, kəndin, elin, obanın bir dəstə gözəli məclisə təşrif gətirir. Bu gözəllərin içində biri vardı, Allah Allah,
İki ağaçlıqdan adamın ağlını alırdı başından, gözünü qamaşdırırdı. Ələsgər də ki, hal əhli, gözəllik xiridarı, o saat götürdü sazı, bastı sinəsində ki, bir gözəl söz deyə, bu kalvayı ocaqlı da bunu gördü, görən kimi dedi. Ələsgər, çayı soyur, əvvəlcə çayı yiyic, sonra çalarsan. Bu saat. Tələsmə, niyə tələsirsən? Qaçaqaş deyir ki, səni qovan var bəyə. Kəlvay ocaq qılı, a kişi, belə yerdə dayanmazlar, ey. Ələsgər, gəldiyin elə indidir. Hara tələsirsən, bir nəfəs bir al, sonra çalarsan. Onsuz demə, hər gün bu sazı dilləndirirsən də, əki, saza bir dincilik versənə. Kəlvay ocaq qılı, bu sənlik deyil, qadam. Necə yanı mənlik deyil? Ədlaf elə mənlikdir. Mən sənin üçün deyirəm, ey ustad. Sənin xətri istəyib deyirəm. Onsuz elə hər gün bu sazı çalırsan da, özvə hayfın gəlsin ustad, yorulmursan? Ay, o itkilmiş oğlu, yorulandan ustad olmaz, ey. Bir də ki, aşıq ələsgər bilir neynir. Nə deyirəm ki, ustad? Onda özün bilən məsləhətdir. Nə qədər istəyirsən, çal bu sazı. Acığa gəlməsin, mən sənin üçün deyirdim. A kişi, acığım niyə tutur, hə? Qulaq as gör, nə deyirəm, a kəlvay ocaq qılı. A kişi, məni yerimdən eləyən başqa aləmdir, ay o itkilmişin oğlu. Kəlvay, fəhm elə gör, bu gələn insandı nədir? Elə də öyle. Ay qabaq şölə verir, mehri bir axşandı nədir? Titrəşir var əndamı, oy, dəftərə dərmandı nədir? Gözləri canım alır, afəti döyrandı nədir? Hürüdü mi, pəridi mi, əşi mələydi, qılmandı nədir? Nazimə, qabağımdan keçir zalım. Nə ahlı, nə cahlı bir endirib seçir zalım. Ömrümün zəmisini dəstəliyib biçir zalım. Öldürür mən yazığı, qəsdən qanım içir zalım. Qaşları cəllad olur, kifriyi peykan dilədir. Salır, oğrun baxan gözü bulur, tutunuyu bəndə vurur, şəhdi şəkər sözü bulur, al xatın almasına, bənzəyir alıcı bulur, başını beysinə üstə, yanar yanar sözü bulur, düm olur bən çağrı, qətlə fərmanlıdır, düm olur. Həzərat, haqqa baxın, qəlbdən eysan edin. Mənim bu dərdi dilim dostlara əyan edin. Öldürür mən xəstənin dərdinə dərman edin. Aparın ələsgərin payində qurban edin. Ax, bey mürvət bəlkə baxa, deyə
bu qurbandır, nədir? Hə, necə də kəlbayı? Xoşun gəldi? Nə oldu kişi sənə? Dəstgahın olsun, ha kəlbayı, dəstgahın olsun. Ələsgərin bu tərifini ağız-ağız, oba-oba, el-el gətirib çatdırdılar sənətkarın ömür gün yoldaşı ana xanıma. Ötən verilişlərimizdə də sizə ərz eləmişdik ana xanım nə ana xanımıdır. Aşıq Ələsgər Eldar yaylağından qayıtmışdı evinə. Nahar vaxtı idi, sazın simlərini dəyişirdi. Elə bu vaxt ana xanım yavaş-yavaş aşığa yaxınlaşdı və buyurdu. Deyirəm, ay Ələsgər. Hə, nə olub ay ana xanım yenə? Heç gəzmədiyin yer qalmadı. Tərif demədiyin gözəllər. Hə? Nə olar? Mənə da bir tərif desənə. Ana xanım. Tərif dediyim gözəllər mənə xalət verir. Sənə tərif desən mənə nə verəcəksən, hə? Uy, başıma xeyr. Öyümdə nə var ondan? Öyümdə nə var ondan? Boşdur, deyərəm, ay ana xanım. Hə. Ala gözlü, nazlı dilbər. Elindən xəbərin varmı? Dörd yanındır bahça, söyüd. Gülündən xəbərin varmı? Bax, bu da olsun sənin tərifin, ay ana xanım. Qoy sazı köhləyim sən Allah. Akşəyə tutamırsan. Mənə deyəcəyin tərif elə budur. Bunun nəyə tərif oldu? Bu ki, yarım çıxdı. Yarım çıxdı, iyi. Yaxşı. Dayan, dayan. Bəlkə ki, mən sənin xoşuna gəlmək. Ana xanım. Bəlkə ilə mən çıxım gedim. Ana xanım, sənə and verirəm. Aşağı otikindən görək bu. Qulaq az. O zaman ki gəldim sizə, mail oldum ala gözə. Zibilin çıxıbdı dizə, külündən xəbərim varmı? Başıma xeyr. Akşi, əvvəlini çox gözəl dedin. Hə. Amma sonrasını iş yaxşı gətirmədin. Ana xanım. Başa düşməm, o zibil nə idi gətdin qatdın ora? Ana xanım, bir dil boğaza qoyayıb, bu qafiyə xatirinədir də söz düz gəlmirdi, uyğunlaşdırırdım, hə? Ürəyibə başqa şey gəlməsin. Öy, tikilmişin oğlu. Sən onun orasını düzəldə, yoxsa heç el içərisində çıxarlası deyil, valla. Düzəldim də. Qulaq as, ay ana xanım. Hə. O vədəki gəlin oldun. Aha. Qabırğası qalın oldun. Qaynanıva zalim oldun. Dilindən xəbərin varmı? Ələsgərlə eylər dava, ariflər alsın hesaba. Cehizindir qırıq tava, malından xəbərin varmı? Hə, necədir? Çox sağ ol, Ələsgər. Nədir? Mənə deyəcəyin tərif budur. Çox sağ ol. Sənə hırcaq olan günümə yekə bir daş düşəydi. O uşaqlar, o da sən. Ay, dəstgan. Gedə tərif dediyin gözəlçələr gəlib saxlayanlar onları. Səni görüm, Ələsgər, səni görüm. Dəstgahın olsun sənin, ay ana xanım. Ey, qərib qürbət eldən qız sevən oğlan, yaxın qonuşsundan soruş halını. Bir kəlmə qulluğa buyurmaq olmaz, tanrı qırsın qız doğanın belini. 6 aydır düşüb bir çuxa bəhsi, 3 aydan bir gəlmir cəhrənin səsi. Paslanıbdır iyi, çıxmır düyçəsi, küllüklərdə gəzir corab milini. İşə buyuranda naxoşam deyir, öynədə bir badiya doğrama yeyir. Qonşu ilə dalaşır, uşağı döyür, kəsən yoxdur bu zalımın bilini. Ələsgər sözünü deyər üzünə, güllə batsın pis arvadın gözünə, zibil çıxıb uşaqların dizinə. 15 fəhlə arıqdamaz külünü. Nə belə gözəllər sultan mələklər şahı. Ayala göz canım getmə amandı
ana ceyran amandı, amandı. Abelə dərdınla xəstəyəm çəkirəm ahı. Ay ölürəm loyumam getmə, amandı qaceyran, amandı qaceyran, amandı. Başına mən dönüm qaymim əgərdən Qoynatdı qaylim qapardım sərdən Aneylim, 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 aneylim Abelə günah gəri Salman ey nəzərdən Kəramirli sultanım getmə Amandın, amandın, aceyran amandın Aceyran amandın, amandın Günlərin bir günü ustad sənətkar öz şairdi ilə toydan obalarına qayıdırdı. Bir də görür ki, şair dodağının altında nəsə danışır. Gəbər görüm, bayaqdan yol boyu öz-özbə nə danışırsan, nə olub yenə? Gəmin dəryada qərq olub nədir, hə? Ey ustad, ürəyim yaman sıxılır. Deyirəm, Allah eləyəydi, gedib yaylarda sevgilimi dərk görəydi. Yanımızda heç kəs olmayı. Oturub saatlarla söhbət eləyəydi, əlağımıza dolaşan olmayıydı, ay ustad. Məhəbbət böyük bir aləmdə, ay oğul. İnşallah arzu kamuva çatarsan, narahat ol. Bu təmanna ilə oğlan gəlib doğrudan da sevgilisini yurdun qabağında tək görür. Elə işləyir, ona yanaşsın, bu vaxt qəfildən, dərədən bir çoban çıxır. Şair öz sevgilisi ilə görüşə bilmir. Hə, ustad sənətkar Aşıq Ələsgərin məşhur dodaq dəyməz cığalı təznisi də belə yaranır. Qulağa say, bala, gör nə deyirəm, ey? El yeridi, yalqız qaldın səhrada. Çək atımı, çal çatırın çaxaça. Hər caylar səni saldı irağa. Həsrət əlin yar əlinə çatacaq. Qışda dağlar ağ geyinər, yaz qara. Sağ dəstinlə ağ kağıza yaz qara. Əsər yellər qəhr eyliyər yaz qara. Daşar çaylar gələr daşlar çatacaq. Ələsgərin xətti çıxdı çal indi. Heyi yeyə, dalı reyə çal indi. Hər cayının bala kəlləsindən çal indi, çal çəngəlin, çək ciyərin, çata-çat. Gedə yə oğul, gedə yə bala. Oh,
Allah bəndəsiydi Ələsgər. Bütün varlığı ilə haqqı, ədaləti tərənnüm eləyirdi öz qoşmalarında, sözündə, söhbətində. Elinin obasının aşiqi idi. Xalqının sevincinə sevinər, kədərinə kədərlənərdi usta sənətkar. Günlərin bir günü qonşu kətdən gələn dəhşətli bir xəbər sarsıtdı onu. Cavan bir ana, 3 yaşlı körpəsi ilə qulaq başına su doldurmağa gedəndə, qonşu erməni kəndindən atılan qəfil güllüyə tuş gəlmişdi. Ustad sənətkar tez özünü bulaq başına çatdırdı. Baxılası mənzərə döyüldü bu mənzərə. Bir tərəfdə qanına qəltan olunmuş ana, o biri tərəfdə heç nədən xəbərsiz anasının sinəsində oturub ətrafdakılara məlul-məlul baxan 3 yaşlı körpə. O gün ustad sənətkarın sazı yerə, göyə, açılan bütün qəfil güllələrə, kürriyi ərzin bütün daş qəlblərinə meydan oxudu. İlahi, ilahi, bu nə zulümdür mənə verirsən Allah? Öldür, öldür, qurtar məni bu zulümdən Allah. Gedirdim. Güzarım düşdü bulağa, ovçu bərəsində maralı gördü. Yatıb inildiyir, durur boylanır. Bir neçə yerindən yaralı gördü. Zalim ovçu onu alıb nişana, dəyib yaman güllə, dəliyib qana. Çox incidir, dönür bu yan, o yana, kəsilibdir səbri qəralı gözü. Təbib olsam, yaralarım bağlaram, sinəm üstdən düyünlərəm, dağlaram. Ələsgərəm, o səbəbdən ağlaram, ananı baladan aralı gördüm, aralı gördüm. Zəlilliklə imtihana çəkirdi ustad sənətkarı amansız fələk. Bir tərəfdən uğursuz məhəbbəti, bir tərəfdən getdiyi obalarda, ellərdə gördüyü naqislik, ədalətsizlik, xəyanət, cahillik, bir tərəfdən də şəxsi həyatındakı faciələr. Günlərin bir günü toydan aldığı xələtlə qayıdırdı öz ailəsinin üstünə. Fikirləşirdi ki, bu fəyiz oğlumun toyunu eləyərəm, qışımın azüqəsini yığaram, topalayaram. Elə bu xəyallarla Akilsə kəndinə çatanda eşitdiyi xəbərdən dünya başına dar oldu ustad sənətkarın. Oğlu Bəşirin əlində açılan qətil güllə yaxın qohumu, xalası oğlu Rəhimi qətlə yetirmişdi. Yer, göy qaçdı Ələsgərin ayağından. Elə bircə onu bacardı ki, dedi ayə, sazı mənə gətir. Nagah badi sər-sər əsdi üzümə, ömür bostanımın tağı kəsib. Öz əlimlə xəta dəydi üzümə, bədəndən qolumun sağı kəsib. Qəza tutdu, qədər məni budadı. Ağlatdı dostları, güldürdü yadı.
zəhrimara döndü ağzımın dadı. Əlimdə şərbətim ağı kəsib. Könlüm yastan çıxmır, qəlbim qaradan. Bu dərd möhnətdən, bu nəcaradan. Dövlət getdi, hörmət qalxdı aradan. Qapımızdan dost ayağı kəsildi. Nə müddətdir qutarmıram zülümdən. Qəzanın qılıncı dəydi belimdən. Bir tülək tərlanım getdi əlimdən. Ürəyimin bəndi bağı kəsildi. Qul ələsgər, işim müşküldür. Müşkül, dərdini deməyə yoxdur əhlidir. Döy başına, fəğan eylə müddəsi. Daha deyib gülmək çağı. Kəsildi, kəsildi. Deyəsən, keyfinizə soğan doğradır, istəhli tamaşaçılar. Neynəyəsən ki, Aşıq Ələsgərin bütün sözü, söhbəti başına gələn əhvalatlarla bağlıdır. Üstad sənətkar heç avaq ətrafında olan hadisələrə bicanə qalmıyor. Bir də ki, Aşıq gördüyün çağırar deyiblər dayına. Nəysə, günlərin bir günü Dağlar diyarı Laçında toyda idi Aşıq Ələsgər. Toy sahibi də həm xəssisidir, həm hiyləgər. Əhsən, maşallah, gözəl toyumuzu yola verdi. Borcumuzdur. Oğlundan, qızından görəsən, ay üstad. Başımızı uca elədin el arasında. Sağ ol, ay üstad, sağ ol. Hə, deyirəm indi xəcalətindən gərək belə layiqincə çıxamı. Aşıq, bax o körpə quzuları görürsən. Görürəm. Deyirəm hələ balacadılar, 3-4 aya belə payız qabağı. 3-4-ünü qatım qabağıma, özüm gətirəm qapına. Hə? Gözləyərsən mi, ay üstad? Nə olar, aşı, valla verməsən də olar. Yox, yox, nə danışırsan, ay üstad, özüm. Özüm gətirib təhvil verirəm sənə. Deyə Allah xoşbəxt eləsin. Sağ ol, ay üstad. Gözü dolu sizdən görəsən. Sağ ol. Oğullu şağlı olsunlar. Sağ ol, ay üstad. Çox mübarəkdir. Sağ ol. Siz sağ olun. Allah əmanında.
Sağ ol. Şey ol. Çok sağ ol ay usta, çok sağ ol. Ben dedi, bu da inandı. 3-4 aya kim öle, kim kala. Ay, ay. Usta sənətkar gözləməyində olsun. Bu Dağlar mahalının kürt balası da öz vədinə əməl eləməyində. Ustad! Ay ustad! Geldim aç! Bir kapıya çıksana! Aho! Hoş gördün ha ustad, hoş gördün. Hoş gelmişsin, buyur. Buyur diye be. Ustad, söz verdim, geldim. Ama hacalet diyen karşımda ay ustad. Ne olur bak şimdi. Allah hacalet diyen. Hacalatlı düşmen ne olsun, ne olur de görün. Ay ustad, soruşma. İl pis geldi. Vallahi evet. Canavar, koyun kuzu koymadı kapıda. Kırıp çaktı. Bak! Qalanı bu bircə dənədir. Onu da qatıb qabağıma gətirdim. Deməli, bu arıq quzunu gətmirsən də mənə kişi? Neyniyim, ay üstad? Qalanı budur da. Halal elə, ay üstad. Günah səndə deyil, yaxşı. Qulaq as gör, nə deyirəm. Aşıq olan eşqə düşər, dərd çəkər. Mənim kimi dərdi yüz olmaz olmaz. Hər ağacdan sandal, hər yarpaqdan gül, hər torpağın tamı duz olmaz olmaz. Diz sözün yeri gəldi, qoy deyim bari, eşidənlər məni görməsin karı. Aşığın nisiyəsi kürdün ilqarı, desələr inanma, düz olmaz olmaz. Ələsgər, sərrafsan, gövhəri tanı, dosta qurban olsun düşmənin canı. Cömərdin kisəsi, mərdlərin namı. İnşallah ölüncə az olmaz olmaz. Biz sağ ol, salamat qal. Amma deməklə ki, aşıq ələsgəri allatdım ha. Ha? Sağ ol. Sözün söhbətin bu məqamında bizə ayrılan vaxt tamama yetdi. Beləcə xoş ovqatla sizlə ayrılası olduq. İnşallah növbəti verilişlərimizdə Dədə Ələsgərin hələ deyilməyən misralarına, təcnislərinə, çıqalı təcnislərinə, dodaq dəyməzinə ünvan tutarıq. Disa olun, salamat qalın. Allah amanında.